Nazirlərin qəbuluna yazılarkən əvvəlcədən məmurlardan zəhlər gəlir. Qəbula girməyimizə maneçilik törədilir. Güya tez bir zamanda məsələni həll edəcəklərini və buna görə də qəbula girməməyimizi yalvarırlar və nazir getdikdən sonra isə yenidən süründürməçilik başlayır. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Afaq Namazova bildirir ki, 15 ildir övladı üçün məhkəmə qərarı ilə təyin edilmiş alimenti vaxtı-vaxtında ala bilmir. Vətəndaş əlavə edir ki, məsələ ilə bağlı aidiyyatı olan və olmayan bütün qurumlara müraciət etsə də, neçə ildir heç bir nəticə görmüyüb. Gəncə şəhər Kəpəz rayon məhkəməsinin qətnaməsinə əsasən bir uşağın saxlanılması üçün 150 manat alimentin alınaraq mənə verilməsi qət edilmişdir. Düz 15 ildir ki, Tovuz rayon icra şöbəsi məni cana yığıb. Dəfələrlə bu süründürməçilikdən Ədliyyə Nazirliyində o vəzifəli şəxs qalmayıb ki, şikayət etməyim. Sizin göstərişinizə əsasən, yerlərdə vətəndaşlar qəbul etməyə gələn bütün istər adiyyatı olan, istər olmayan nazirlərin, komitə sədrlərinin və digər vəzifəli şəxslərin qəbulunda olmuşam. Nazirlərin qəbuluna yazılarkən əvvəlcədən məmurlardan zəhlər gəlir. Qəbula girməyimizə maneçilik törədilir. Güya tez bir zamanda məsələni həll edəcəklərini və buna görə də qəbula girməməyimizi yalvarırlar və nazir getdikdən sonra isə yenidən süründürməçilik başlayır. Məlum karantin rejimi ilə əlaqədar olaraq yaşayış yerimi tərk edə bilmirəm. Bu isə Tovuz rayon icra və probasiya şöbəsinin rəisi Rəşad Mustafayevin və İlqar adlı icra məmurunun işinə yarayır. 4 aydır ki, mən hər gün müxtəlif nömrələrlə icra məmuruna zəng edirəm. Lakin mənimlə danışmadan telefonu söndürürlər. Mən sizi əmin edirəm ki, Tovuz icra və probasiya tərəfindən bu hərəkətlərə məruz qalan tək vətəndaş deyiləm. İcra və probasiya şöbəsi nə vətəndaşa, nə qanuna, nə məhkəməyə hörmət qoymur. Yalnız şəxsi mənafelərini güdürlər. Bu cür süründürməçilikdən bezərək dəfələrlə özümə qəsd etmək istəmişəm. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını və ona verilməli olan alimentin vaxtı-vaxtında ödənməsi üçün göstəriş verilməsini xahiş edir. Cənab Prezident, mən yalnız icra məmurundan mənə çatacaq alimentin vaxtında ödənilməsini tələb edirəm. Xahiş edirəm, Tovuz rayon icra və probasiya şöbəsinin əməkdaşları və onların havadarları olan Şəmkir Regional Ədliyyə İdarəsinin rəhbərliyi barədə ölçü götürülməsi üçün adiyyatı üzrə göstəriş verəsiniz.